Misirin şimal sərhədlərini göstər. Görüm göstərə bilirsənmi? Bura qədər mi? Bəli, Fərat çayına qədər çatmışdı. Bu yəqin ki, yadda qalar. Cənubunu göstər görüm. Cənubunda Nubiya var idi. Aha, cənub. Ay, sağ ol. Bəli. Deyir ki, Misirin cənubunda Nubiyanı da özünə tabe etdi. Bu, şimal sərhədlərinin Fərat çayına çatması və cənubda Nubiyanın tabe edilməsi kimin dövr oldu beləliklə? Birinci tutmasında. Ay, sağ ol. Əla, gözəl. Ön Asiyada yerləşən ərazilər hansılar oldu? Fələstin, Suriya, Finikiya. Əla, doğru. Hitlerlə Misirlilər arasında mübarizə hansı ərazi uğrunda baş vermişdi? Göstər görüm. Suriya uğrunda mübarizə Suriya idi. uğrunda. Mübarizənin nəticəsində heç bir tərəf üstünlük qazana bilmədi. Bəli. Şimali Suriya Hitlərə verildi. Cənubi Suriya Misirə. Bəli. Burada Finikiya ilə Fələstində və Misirə. Bəli, bəzən burada Şimali Suriya ilə Cənubi Suriyanı qarışdırırlar. Əlbəttə ki, Suriyanın şimal hissəsi Hitlərə daha çox yaxındır da, elə deyilmi? Kimə hara yaxındsa o hissəni özünə götürür. Cənub isə, bəli, Misirə qalacaq. Dənizin şərq sahilləri hara olacaq? Bəli, bəli, Aralıq dənizin şərq sahilləri olacaq. Deməli, Aralıq dənizinin şərq sahili Ön Asiyadır da. Orada Ön Asiyada yenə təkrar deyirik. Hansı ərazilər tabe edilmişdi? Fələstin, Suriya və Finikiya. Əla, oldu. Əla, yaxşı. Kiçik Asiyada yerləşən şahlıq hansı oldu? Göstərin görüm, Kiçik Asiyada yerləşən. Hitlər. Və yaxud da, aha, bəli, Hitlərdir, doğrudur. Suriyanın Stariya şimalı daha yaxındır, yoxsa cənubu Hitlərə? Suriyanı tut görüm. Aha. Şimalı Hitlərə yaxındır. Cənubu isə Misirə. Cənubu da Misirə.